Qarabağın hörmətli abunəçilər, Qoş Kemal Qazaxdan podkast çıxarı. Bu gün 21-dir. 20-ci cisla, 20-ci aprel. Temur Bekeyinə 2014-cü ildə işləb çıxarılan Cobalt maşınını satdıq. Euro 1-ci pozisiya, metalları var. 124 min euro maşın. Maşının bahası 100 min euro oldu. Pullarına gəlin, görürsünüz ki, bu da qazanır mı? Sağ olun, yaşlı günlərə toylarım ilə. İlham Captiva, Maliban bəri oturqayımız.